Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Çoxdan da yox oldum, bəzi üzürlü səbəblərə görə. Gəlin bu gün sizinlə şirəli dana reseptini paylaşım. İlk öncə qeyd etdim ki, bunun əti xüsusi olur. Çalışın, dananın bel hissəsindən olan əti götürürük, hissələrə ayırırıb üzərinə suyu töküb qoyuruq qazanın üstünə, qazın üzərinə və kəfi qaxdıqdıqda kəfinə yığırıq. Ən əsası bu yeməyin özəlliyondan ibarətdir ki, kəfi qaxdıqdan sonra soyuq suyun altına qoyub möhkəm-möhkəm yuyuruq. Yenidən üzərinə su əlavə edib qoyuruq qaynamağa. Gördüyünüz kimi bir soğanı da ortadan 4 hissəyə çərtib atıram qazanın içərinə. Əgər şəf yenidən çıxarsa, ikinci dəfə yenidən əti soyuq su ilə yuyub əlavə edə bilərsiniz. Saat yarım va modda qaynayır qıraqda isə soğanları aypara şəklində doğramışam. Onları həm yəni, yağda qızardıram. Ancaq qeyd etdim ki, soğanlar tam qızarmamalıdır. Qızılı rəngdə olmalıdır. Sarı kökünü də əlavə edirəm. Bu yeməyi xüsusən də rayonlarda, restoranlarda həm bəhbəh ilə yeyilir, həm çox baha qiymətə satılır. Ümidvaram ki, bu reseptdən sonra artıq hamı evdə bişirəcək. Gördüyünüz kimi, soğan bu kvamda olmalıdır. Əti süzmüşəm, qazana əlavə etmişəm, üzərinə soğanları əlavə edirəm. Ətin suyundan 2 stəkan əlavə edirəm yeməyin üzərinə. Bax, duzunu mən indi əlavə edirəm. Ona görə indi əlavə edirəm ki, öncədən edəndə ət həm gec bişir, həm də rəngi qaralır. 15 dəqiqədə soğanla ət bir yerdə bişir. Yəni artıq bişmişdilər zaten, ancaq bir-birlərinə dadı keçsin. Narı isə ən sonda əlavə edirik. Götürməyə 4-5 dəqiqə qalmış. Yəni süfrəyə sünməyə 4-5 dəqiqə qalmış. Əlavə edin. Nuş olsun. Hələlik.